28 min manat. Necəsiz dostlar? 28 min nəqd qiyməti evimizin Hökməli Qobu yolunda. Evimiz çox böyük evdir. 28 min manata satışa çıxıb dostlar. Böyük bir dənə belə zalımız var. Baxın, böyük bir dənə belə zalımız var. Bu vəziyyətdə satılır evimiz elə 28 min manat. Burada bir dənə belə yataq otağı var. Patolog divarlar işlənib. Otağın qapıları bir də abo istəsən vura bilərsən. Gördüyünüz kimi burada bir dənə belə yenə növbəti otağımız var. Baxın dostlar, burada bir dənə mətbəx hissəsi var. Ümumi evimizin giriş hissəsi yerdən 6 daş hündürlükdədir. Burada hamam sanuzel. Baxın, nə boyda da həqiqətən 28 minə superdir. Burada belə hamam sanuzel və burada həyət yanı sahədir. Baxın. Özünüz üçün nəsə otaq da eləyə bilərsiniz. Doludur bura. Bunlar yəqin ki boşalacaq. Dostlar, bura belə bir həyəti var. Bax, o tərəfdə həyətidir, keçə bilmirəm. Bura evimizin giriş hissəsidir. Gördüyünüz kimi 5 daş, 6 daş hündürlükdədir. Hamam sanuzel. Bu da evimizin giriş hissəsidir. Baxın, evimizin çöldən bir dənə məhəlləsi super. Bura həyət yanı sahədir. Sadəcə olaraq ev kimi eləyiblər. Evimiz çox böyük evdir. Gördüyünüz kimi məhəllədə superdir. 28 min manat nəqd qiymətdir. Buyurun.